Avropa Birliği Türkiye'de yaşayan Suriyalı kaçkınlar için ayırdığı 3,7 milyard avro değerinde yardım fondunu təsdiqləyib. Real TV'nin Türkiye mətbuatına istinaden verdiği məlumata göre bu adım Avropa Birliği rəhbərliyinin Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la bu ayın sonuna planlaştırılan görüşü ərəfəsində atılıb. Belə ki, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Mart'ın 26'sında Bulgaristan'ın Varna şəhərində Avropa Birliği'nin səlahiyyətli şəxsləriylə görüşü nəzərdə tutulub. Xatırladaq ki, Türkiye bugünə qədər 3,5 milyon Suriyalı qaçqını qəbul edib. Avropa Birliği isə Türkiye'ye 3 milyard avroluq yardım edib. Xatirə Məmmədova, Real TV.